Əlverişsiz hava şəraitinə görə bir neçə gündə Daşkəsəndə 2 ayda itkin düşən və sentyabrın 24-də meyitləri aşkarlanan rayon sakinlərinin nəşini ərazidən götürmək mümkün olmayıb. Daxili İşlər Nazirliyi ilə bildirilib ki, günlərdir ərazini qatı qar örtüb. Buna görə də Mina Təmizləmə Agentliyinin əməkdaşları ərazidə təmizləmə işləri apara bilməyib. Xatırladaq ki, 11 yaşlı İsmət Bayramov və 21 yaşlı Ülfət Rüstəmovun minaya düşmüş cəsədləri Göygöl rayonunun Kəlbəcər rayonu ilə sərhədində minalanmış ərazidə aşkarlanıb. Onlar iyulun 30-da at gətirmək adı ilə kənd ərazisindəki otlaq sahəsinə gedib və bir daha qayıtmayıblar.